maşınımız dağılır, piyada keçmək olmur. Uşaqlar əziyyət çəkir, maşından keçmək mümkün deyil. Oğlum, suda orada batıb qalıb. Sadə bir yağış yağdı, göl yaranın orada. Azərsunun Xırdalan şəhər filialı həmin o su yığılan yerin cəmi 10 metrliyindədir. Hazırda biz Xırdalan şəhəri Həsən Əliyev küçəsindəyik və gördüyümüz kimi kanalizasiya xəttindən çirkablı su aşıb daşaraq yola dağılır və buradan isə sağ tərəfimizdə Ceyranbatan su anbarı yerləşir. Su aydınlıqdır deyirlər, amma görünən mənzərədə su aydınlıqdan xəbər vermir. Bu ərazilərdə yaşayan sakinlər bildirirlər ki, yağışlı hava şəraitində kanalizasiya xətlərinin daşması problemi illərdir ki, eyni şəkildə yaşanır. Maşınımız dağılır, piyada keçmək olmur. Bütün o yolu neçə dəfələrlə düzəlsə də xeyri yoxdur da, mümkün deyil. Bu kanalizasiyaya baxanlar, su idarəsinə baxanlar oranı yəqin ki, əməlli düzəltmir ki, bu təkrar ildən ilə daima da su artır. 2 ilə yaxın bu vəziyyətdədir, yəni heç bir ölçü götürən yoxdur. Durum çətindir, bax, keçə bilmirik, uşaqlar əziyyət çəkir, maşından keçmək mümkün deyil. Kanalizasiya suyu bütün bu Azərbaycan xalqını təmin edən Ceyranbatan suyuna axıb batır. Hamısı kanalizasiya suyudur, bu yolların hamısı kanalizasiya suyudur. Hər yağış yağında deməli, sadə bir yağış yağdı, göl yaranın orada, giriş-gəliş çox çətinlik olur. Bunlar görmürmü ki, vəziyyət necədir? Bunlar görmürmü ki, yəni niyə buna çarə tapa bilmirlər? Bu qədərmi çətin bir şeydir? Vətəndaşların şikayətlərini dindiyib Xırdalan şəhəri Azərsu Açıq Səhmdar Cəmiyyətinə yollansaq da, iş başında səlahiyyətli şəxs tapa bilmədik. Ərazidə hazırda heç kim yoxdur, çünki biz oradan gəlirik. Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbrayıllı ilə əlaqə saxlayıb, mövcud problemlə bağlı cavabını öyrənməyə çalışsaq da cavab... Kanalizasiya niyə günün gündüz vaxtı, yəni yolun ortasına tökülür və bu problem artıq neçə idi mövcuddur? Günün gündüz, xanım. Hazırda mən oradan çəkilişdən gəlirəm, artıq... Bu yağışla, yəqin yağışla bağlıdır, da o yağışlar... Yox, aydın məsələdir, yağışla bağlıdır, amma həddən artıq dərəcədir. Bu yağış infrastruktur yoxdur, yuxarılar hamı suyu gəlir, topalanır burada. Bugün Bakın mərkəzləri gözən yağış çox yağanda, Bakı ortasında da yolda su qalır. Yəni, bu normaldır sizcə, belə olmalıdır. Valla, Azərsu, belə deyim də, nə üzərəsi onu yerinə yetirir açıqlaması ilə. Ümumiyyətlə, bu problemin aradan qaldırılması üçün nə işlər görüləcək? Azərsu da yağışlı xəttlərinə baxmır, Azərsu kanalizasiyaya və bir içməli suya baxır. Kanalizasiya xəttindən su axır da yola, bəs məsələ də oldu. Kanalizasiya xəttə axanmaz, yağış suyudur, gəlir orada çıxır, bəli. Bu ərazidə kanalizasiya xətlərindən daşan çirkablı suların küçələrə axması nə ilk, nə də sonuncu hadisədir. Aidiyyəti qurum isə öz üzərinə düşən vəzifəni yerinə yetirdiyini desə də, mənzərə bunun tam əksini göstərir. Belə yerdə deyirlər, görünən dağa nə bələdçi. Günay Namazova, Səma Cəmal, Elgün Hümbətov, Baku TV.